dörtte bir final merlesinin cevap karşılaşması Azerbaycan Kubuğunda start götürdü. Her iki kollektive uğurlar arzu eden şarkınız. Mən Şəmzəddin Abbasov. Mərkəz xətti keçdi qara. Sol cinahda boşluğu yaxşı görür. Haqqında bir qədər əvvəl bəhs etdiyimiz Cəfər Quliyev topladı. Yerlə cərmə meydançasına ötürmə. Bugün sözsüz ki qapıya uzaqdan zərbə nəzdəb açılır. Patrik Andrade. Andrade 1-0. Gözlənilməz bir zərbə. Patrik Andrade'dən gəlir və hesab açılır. Qarabağ səfərdə də hesabı açan tərəf olur. Qarşılaşmanın 10-cu dəqiqəsində Patrik Andrade'nin mükəmməl zərbəsi ilə Qarabağ hesabı açır. Leandro Andrade. Cəfər Quliyev hücumlarına ara verməyən Qarabağ indi fərqlənmək üçün daha bir gözəl imkan əldə edir, amma Şeydayev böyük uğurlara imza atmağa çalışacaq və sözsüz ki yerli azarkeşlərin də dəstəyini gözləyirlər. Bu barədə bir qədər sonra oyuna gəlir, vəziyyət yoxdur və top qapıdan keçir. Yaxet hakimi bayrağı havaya qaldırmayıb, offside yox idi hakimlərin fikrincə və İbrahim Avacı yenidən namaz konu. Məyus edir. Birinci oyunda da Vacı fərqlənmişdi. Türməsini səhv etmirəmsə. Gəlin baxaq. Yox, Andrade. Leandro Andrade. Burada oyundan gəlir vəziyyət yox idi. Vacı. Bax, bu rakursdan. Yox, amma bundan əvvəlki rakursdan. Biz dəqiq gördük. Təşəkkürlər rejissorumuza. Musa Qurbanlı, Leandro Andrade və İbrahim Vacı. Çox tez-tez qayda pozulur. Burada qayda pozulmayıb. Flores, Neto, Aldair Neto. Gözəl hərəkətlər. Qapıya zərbə olacaqmı? Zərbə indirildi. Qigizaşvili topu qaytarır. Nerab Gigaurinin zərbəsindən sonra hücum davam edir. Aldair Neto hava ötürməsi. Maksim İdvedə topu uzaqlaşdırdı və burada oyundan kənar vəziyyət qeydə alınır. Gigaurinin zərbəsi yaxşı alınmışdı. Ötürmələrdə səhvlərə yol verir. Yekudda üstünlüyü Keşle tərəfində oldu və indi Keşle sağ cinalla öz hücumunu davam edir. Uzaq güncə ötürmə. Felipe Santos topladı. Santos çox iyiləgər bir zərbə. Siyahıya 292 xalla Niderlandın Ajax klubu başlıq edir. Bu barədə bir qədər sonra indi Qarabağ hücumdadır. Vacı Namaşko komandasını burada xilas edir. Üçüncü qoldan. Pərviz Azadov. Veşeviçi keçir. Azadov cərmə meydançasındadır. Bir yaxşı ötürmə. Qolun yarısı deməkdi. Bu ötürmə gəldi, amma əlledici zərbə yaxşı alınmadı. Lakin vura bilmədi. Burada daha dəqiq zərbə indirməyə borçlu idi Sadio Tom. Şeydayev, Ramil, Veşeviç, Musa Qurbanlı cərmə meydançasındadır. Yıxılır və 11 metrli penalti zərbəsi. Musa Qurbanlı penalti qazanır. Şəriyər Əliyev biz görürük ki, mübahisə etmir. Üçüncü qolunun vurulmasına şərait yarattı. Bəli, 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 burada hakimə sual ola bilməz. Hakim işarəsini gözləri, işarə gəldi. Şeydayev yoxsa Namaşko, Şeydayev! Və 3-0! Ramil Şeydayev çox gözəl bir şəkildə qapçını əks hərəkətdə yaxalayaraq topu 11 metrli penalti zərbəsindən qapıdan keçirdir. 44-cü dəqiqə Ramil Şeydayev Qarabağın bu oyunda 3-cü qolunu vurur. Vaxtı başa çatmaq üzrədir. 45-ci dəqiqə gedir. İndi maraldı görəsən 1-ci hissə 2 dəqiqə əlavə olunacaq. Qarabağ cərmə zərbəsi yerinə yetirir. Ötürmə edildi. Müdafiəçilər topu uzaqlaşdırırlar. Ramil Şeydayev. Oyundan kənar vəziyyət yoxdur. Andrade, İbrahim Avancı və 4-0. Davanı ilə topu qapıdan keçirdi. Əla bir hücum idi. Ramil Şeydayev, Leandro Andrade və İbrahim Avancı. Burada 2-77 nömrə üstə gəldi. Gigauri ilə Şeydayev. Şeydayev Gigaurini
aldatmasa da ama çok güzel bir şekilde Leandro Andrada'nı görür. Onu öldürmesidir. Leandro Andrada ise İbrahim Fuatçı'nı zerbe mevkiine çıkarır. İlk zerbesi uğursuz alındı ama sonra tabanıyla Fuatçı topu kapıdan geçirir ve Faslı'ya komandalar Qarabağ'ın 4-0 hesabı. İki oyun əcəsində əsasən isə 5-0 hesabı üstünlüğüyle yollanır. Bildi Aldayır, irəliyir. Aldayır Neto, yaxşı ötürmə Sadio Tanqara istiqamətində Sadio. Sadio'nun zərbəsi Lukaku Giraşvili topu qaytarır. Birinci hissədə də Mirab Gigauri'nin zərbələri var idi çərçivəyə, amma gəlin etiraf edək ki, bu qədər təhlükəli deyildi. Cəfər Quliyev, Zubir, Zubir, Cəfər Quliyev, Cəfər Quliyevin ötürməsi, qapıya zərbə Damaşko. Kadi'nin bu zərbəsindən sonra Damaşko. İndi Zubir'in meydana daxil olmasından sonra o cinahdan yarım müdafiənin mərkəzdə düşüb. Əla bir ötürmə Kadi'dən və 5-0. Oyundan kənar vəziyyət. Oyundan kənar vəziyyət yan xətt hakiminin bayrağı havadadır. Olaydı. Bak fikir verin. Buradan birbaşa top kapıdan keçsəydi bu gol idi. Ama hatta burada da Musa Qurbanlı'nın bəl-bəl ofsaydı. Arxasında da 2-3 zərbəsini yerinə yetirməyə hazırlaşır. Artık bunu etdi. Kapıya zərbə edilir. Lukaku Giraşvili topu tutur. Keçidə komandasında hazır futbolçularının etirazı var idi. Nəyə burada etiraz var idi? Zərbə indirildi və aslında futbolçuları gəlin izləyib başqa, tam başqa bir rakursdan. Mənə elə gəlir ki, burada bəli, Azovic onu tutub çəkirdi. Adətən künc zərbələri zamanı da unutmayaq ki, futbolçular bir-birlərinə bax belə bir sıx şəkildə oynayırlar. Kadi topladı. Kadi. Kadi, Kadi və 5-0. 5-0, bəli, top qapıdadır. Musa Qurbanlı. Və Qurban Qurbanovlar, daha doğrusu Qurbanovlar nəsli. Musa Qurbanov, Qurban Qurbanov və bu nəslin daha bir yetirməsi, daha bir üzvü Musa Qurbanlı da addım-addım Azərbaycan futbolunda öz sözünü deməyə başlayıb. Bu mövsüm həqiqətən də yenə də yenə də biz görürük ki, hücumda Qarabağdır və bu da 6-cı gol. Ramil Şeydayev, Ramil Şeydayev oyundan fərqlənir. Ramil Şeydayev, İbrahim Vacı, hər iki gol vurdular bu oyunda. 4 futbolçunun payına düşür. Onlardan ikisi dubl müəllifi oldular. İşarə gəlir, Kadi'nin ötürməsi, qapıya zərbə gəlmədi, Namaşko topu tutdu və bu da son. Maçın final fili səslənir. Beləliklə, Azərbaycan Kubokunun yarım final mərhələsinə vəsiqə qazılan ilk komanda Ağdamın Qarabağ klubu olur.